Bu videoda neyronların sükunət halındakı membran potensialı haqqında danışacağıq. Bunu qısaca sükunət potensialı da adlandırırlar. Burada təhrif edilmiş bir neyron çəkəcəm, bu boş yerdən başlayım. İlk olaraq neyron cismini və ondan çıxan böyük bir akson çəkirəm. Normalda akson cisminin çox nazik və uzun bir çıxıntısıdır. Amma az yerim var deyə bucür böyük və qalın çəkəcəm. Bu neyron cisminin digər hissəsi olacaq. İndi isə çox böyük bir dendrit çəkəcəm. Bunlar da normalda akson kimi nazik amma balaca çıxıntılardır. Amma yerim azdı deyə belə alındı. Deməli, işlək olmayan, yəni heç bir impuls qəbul etməyən neyronların hüceyrə membranı boyunca sabit şəkildə ayrılmış yüklər var ki, bu sükunət və ya membran potensialı adlanır. Bu membranın xariciündəki təbəqə daha çox müsbət yüklərdən, membranın daxili tərəfindəki təbəqə isə daha çox mənfi yüklərdən ibarətdir. Bu yükləri ionlardır. Belə ki, membranın daxili tərəfindəki təbəqə boyunca yerləşən mənfi yüklü ionları anionlar da adlandırırıq. Membranın xarici tərəfindəki müsbət yüklü ionlara isə kationlar deyirik. İçərədəki bu anion təbəqəsi və xaricdəki kationlar bütün hüceyrə membranını əhatə edir. Bütün dendrit membranı, cisim və bütün akson membranı boyunca bunu görə bilərik. Onu da aydınlaşdırım ki, membranın hər iki tərəfində anion və kationlar var. Membranın xarici tərəfinə çəkdiyim bu müsbət işarələr membranın xarici təbəqəsindən kationların anyondan daha çox olduğunu göstərir. Membranın içərisinə isə mənfi işarələr çəkmişəm. Bu isə həmin təbəqədə daha çox anyonun olduğunu göstərir. Yüklərin paylanması arasındakı bu fərq haqqında danışaq. Deyək ki, bu xarici hissə 0-dır. Bu 0 sadəcə bir istisnadır. Sonra isə membranın daxili tərəfi üçün bir rəqəm götürürük. Bu rəqəm membranın daxili və Xarici tərəfləri arasındakı potensial fərqini və ya yüklərin ayrılma gücünü göstərir. Bu fərq neyronlar arasında dəyişə bilər, amma bir neyron üçün ortalama skunət potensialı 60 millivolt olacaq. Millivoltu ifadə edən kiçik m və böyük V yazdım. Bu yüklərin paylanmasındakı fərqi ölçmək üçün istifadə edəcəyimiz bir kəmiyyətdir. Deməli neyronun skunət potensialının 60 millivolt olduğunu qeyd etdik. Neuronların skunət potensialı hüceyrə boyunca düzülmüş ionların qatılıq və ya gradient fərqləri ilə əlaqədardır. Neuronun xaricinə daxili ilə müqayisədə daha çox yüksək qatılıqlı müxtəlif ionlar var. Onlar daxilində də çox ola bilər. Lakin bu ionların yalnız bir neçəsi neuronun funksiyası üçün vacibdir. Neuronun funksiyası üçün ən vacib olan kationlar və ya müsbət yüklü ionlar kalium, natrium və kalsiumdur. Mən bunlara uyğun olaraq K müsbət, Na trum müsbət və Ca 2 müsbət kimi göstərirəm. Çünki hər kalsium ionunun 2 müsbət yükü var. Neuron funksiyası üçün ən vacib olan anionlar və ya mənfi yüklü ionlar isə xlor kimi göstərəcəyəm. Xlor ionu və çoxlu üzvi anionlardır. Üzvi anionları göstərmək üçün UA yazacağam. Neuronların və digər hüceyrələrin daxilində çox miqdarda müxtəlif üzvi anionlar var. Bunların əksəriyyəti dəqiq bir mənfi yük daşıyan zülallardır. Bu beş növ ionun hüceyrə membranı boyunca qatılıqlarında və ya qatlıq gradyentlərində fərqlər olacaq. Bu qiymətlər hər bir ion üçün fərqlidir. Üzvi ionlar və kalium ionları neyron daxilində xaricinəndən daha yüksək qatılığa malik oldular. Yüksək qatılıqlı olduqlarını bildirmək üçün onları böyük ölçüdə yazdım. Neyronun xaricində üzvi anionların daxildən daha az qatılıqlı olduğunu göstərmək üçün kiçik bir ü a yazdım. Eynisə kaliuma da a aittir. Neuronun daxilindəki böyük kalium müsbət ilə müqayisədə neuron xariciində kiçik bir kalium müsbəti yazdım, çünki kaliumun qatılığı neuronun daxilində xaricindən çoxdur. Digər 3 üç ion üçün isə bunun tam əksi doğru olacaq. Natrium və kalsiumun qatılığı neuronun xaricində daxilindən daha çoxdur. Neuronun xaricində daxilindən daha çox kalsium var. Eyni ilə xlor ionlarının qatılığı da neuronun xaricində daxilindən daha çoxdur. İki tərəfdən söhbət getdiyi üçün Bu ionların hər birinə onları neyronun iki tərəfi arasında hərəkət ettirən iki qüvvə təsir edəcək. Birincisi membran potensialındakı elektrik qüvvəsidir. Çünki membranın iki tərəfində olan əks işarəli yüklər bir-birini cəzb etdiyi halda eyni işarəli yüklər bir-birini tələyəcək. Bu ionların hər birinə sırayla baxsaq görərək ki, üzvi anionlar mənfi yüklü olduğundan neyronun xariciində olan çox miqdarda müsbət yüklü ionlara cəlb olunacaq. Deməli, üzvi anionlara təsir edən elektrik qüvvəsi onları neyronun xaricinə çıxarmağa çalışacaq. Kaliumda vəziyyət tam tərsidir. O, müsbət yüklüdür. Ona görə membranın mənfi yüklə dolu daxili tərəfinə cəzb olunur. Deməli, onun elektrik qüvvəsi onu neyronun daxilinə istiqamətləndirəcək. Natriumda kalium kimidir. O da müsbət yüklü olduğundan neyronun daxilinə, yəni mənfi hissəsinə cəzb olunacaq. Xlor isə üzvi anionlar kimi bir anyondur, deməli onun elektrik qüvvəsi hər zaman onu neyronun xaricinə doğru yönləndirəcək. Kalsium, kalium və natrium kimi kationdur. Buna görə də onun elektrik qüvvəsi onu neyronun daxilinə çəkəcək. Bu ionlara təsir edən ikinci qüvvə isə difuziya qüvvəsidir. O, neyron membranındakı qatlıq gradiyenti ilə əlaqədar olaraq kimyəvi qüvvə də adlandırılır, çünki məhluldakı hissəciklər həmişə Yüksək qatılıqlı hissədən daha aşağı qatılıqlı hissəyə doğru hərəkət edirlər. Üzvi anionların qatılığı neyronun xarici ilə müqayisədə daxilində daha yüksəkdir. Beləliklə, onların difuziya qüvvəsi onları elektrik qüvvəsi kimi neyronun xaricinə çıxarmağa çalışır. Kaliumda vəziyyət biraz fərqli olacaq. Onun elektrik qüvvəsi onu neyronun daxilinə doğru çəkir, amma neyronun daxilində qatılığı daha yüksəkdir. Bu səbəbdən onun difuziya qüvvəsi onu neyronun daxilindən çıxarmağa çalışır. Natriumun qatılığı isə neyronun xariciində daha yüksəkdir. Ona görə də onun elektrik və difuziya qüvvələri üst-üstə düşür. Xlorun elektrik qüvvəsi onu neyronun xaricinə çıxarmağa çalışır, lakin neyron xariciində qatılığı yüksək olduğundan onun difuziya qüvvəsi onu neyronun içinə çəkməyə çalışacaq. Kalsium da natrium kimidir həm elektrik, həm də difuziya qüvvəsi kalsiumu neyronun daxilinə doğru itələyir. Biz bu qüvvələrə qısa olaraq elektrokimyavi hərəkət verici qüvvələr deyirik. Neyronlar öz funksiyalarını yerinə yetirmək üçün bu qüvvələrdən istifadə edəcəklər. Ancaq bu barədə danışmazdan əvvəl növbəti videoda skönət membran potensialının necə yarandığı və onun bu əsas ionların bir neçəsinin qatılıq fərqləri ilə necə əlaqəli olduğu haqqında danışaq.